Xəbər verdiyimiz kimi, avqustun 1-dən Ağbulaq İstirahət Mərkəzində Heydər Əliyev adına hərbi liseyin kursantlarının istirahəti təşkil olunub. İstirahət günləri çərçivəsində kursantlar Şahbuz Dövlət Təbiət Qoruğu ilə tanış olublar. Şahbuz Dövlət Təbiət Qoruğuna gələn kursantlara əvvəlcə Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin əməkdaşı Nicat Babayev ekskursiya barədə məlumat verib. Sonra qoruq haqqında gənclərə məlumat verilib. Bildirilib ki, sahəsi 3139 hektar olan Şahbuz Dövlət Təbiət Qoruğu Azərbaycan Respublikası Prezidentinin 2003-cü il 16 iyun tarixli sərəncamı ilə yaradılıb. Qoruğun yaradılmasında məqsəd ətraf mühitin mühafizəsi, nadir və nəsli kəsilməkdə olan bitki və heyvan növlərinin qorunub saxlanılmasıdır. Qeyd olunub ki, Şahbuz Dövlət Təbiət Qoruğunda yaradılan zəngin fauna və flora müsəlləri bu əraziyə üst tutan hər bir turistin park haqqında ətraflı məlumat əldə etməsinə imkan verir. Muzeylərdə nümayiş etdirilən eksponatlar kursantların diqqətini cəlb edib. Mən Heydər Əliyev adına hərbi liseyin kursantı İsmailov Rəşad. Bu yay məktəbini biz Ağbulaq İstirahət Mərkəzində keçiririk. Bugün isə proqram çərçivəsində bizi Şahbuz qoruğuna gətirmişdilər. Bura öz flora və faunası ilə zəngindir. Biz başa düşürük ki, öz ana təbiətimizi qorumalıyıq. Kənan Cəlilov, Aytən İsmailova, Arzu Sadiqov, xəbərlər.